Salam, hər vaxtınız xeyir olsun. Bugün tam ölçülü, tutma zəmanətli, hər xanımın resept dəftərində olmalı ən dadlı bişmiş krem reseptini paylaşıram. Qeyd edim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Qazan çaya 1 stəkan şəkər tozu, 3 təpələmə yemək qaşığı nişasta əlavə edib qarışdırıram. Nişasta əvəzinə un da istifadə etmək olar, ancaq nişasta ilə daha zərif və ləzzətli krem əldə etmiş olarsınız. 2 ədəd yumurtanı çalıb qazan çaya əlavə edirəm. Bütün ərzaqlar birləşənə dək yaxşıca qarışdırıram. Topaq qalmamasına diqqət etmək lazımdır. Üzərinə yarım litr, yəni 2 stəkan yarım südü qarışdıraraq əlavə edirəm. Qeyd edim ki, süd nə isti, nə də soyuq, otaq temperaturundadır. Qazancanı ocağa yerləşdirirəm. Vam odda qatılaşana dək dayanmadan qarışdırıram. Təxminən 20 dəqiqə bu formada qarışdırdıqdan sonra gördüyünüz kimi qatılaşdı. Qaynamasını gözləyirəm. Qarışdırmağı dayandırmaq olmaz, əks halda dibi tuta bilər. Qarışdıraraq 2-3 dəqiqə qaynadıram. 2 dolu yemək qaşığı kərə yağı əlavə edib, yağ tamamilə əriyib kremlə bütünləşənə dək qarışdırıram. Ocaqdan götürürəm. Son olaraq çay qaşığının ucunda vanilin əlavə edirəm. Krem hazırdır. Daha tez soyuması üçün başqa qaba əlavə edirəm. Soyuyarkən qabıq tutmaması üçün üzərini hava keçməyəcək şəkildə streçlə örtürəm. Krem artıq otaq temperaturundadır. İstifadə etmək və yaxud soyuducuya yerləşdirmək olar. Soyucuda 3 gün rahatlıqla saxlaya bilərsiniz. Çox razı qalacağınıza əminəm, mütləq yoxlayın bu resepti. Soyuducuya yerləşdirən zamanda üzərini hava keçməyəcək şəkildə streçlə örtürəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi, yaxınlarınızla paylaşmağı, kanalıma abunə olub dəstək olmağı unutmayın. Hələlik!